Allah Teala Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selleme Quranda belə deyir: Şübhəsiz ki, sən böyük bir əxlaq üzərindəsən. Allah Azza ve Celle Peyğəmbərinə bildirir ki, o öz dediklərinin haqq olduğuna inanmalıdır. Həmçinin ətrafındakılar da onun dediklərinin haqq olduğuna inanmalıdırlar. Bu Allahdan idi, onun Rasuluna verdiyi əxlaqından idi. Rasulullah sallallahu aleyhi ve sellemin davranışı, əxlaqı Allahdan idi. Çünki əxlaq həyatın özü deməkdir. Bu deyilənlər ona peyğəmbərlik verilməzdən əvvəl idi. Allah Rasulunun 40-dan artıq yaşı var idi. Yəni hələ peyğəmbər olmazdan əvvəl insanlar ona inanırdılar. Çünki o həmişə haqqı danışardı. Məkkədə onu tanıyanlar peyğəmbər kimi, Allahın elçisi kimi, Allahın mesajını insanlara çatdıran biri kimi yox, sadəcə Məkkədə yaşayan biri kimi tanıyırdılar. Onlar üçün o, sadəcə Muhammed bin Abdullah idi. Abdullahın oğlu Muhammed. Və o zamanlar hələ o, Allahın mesajını insanlara çatdıran biri deyildi. İnsanlar onu 40 il idi ki, öz hislərindən biri kimi tanıyırdılar. Yəni, insanlar onu uzun illər idi ki, tanıyırdılar. Və sonra Allah insanlardan iman etməyi tələb etdi. Artıq bu, İslam adlanırdı. Allahın dini adlanırdı. Artıq həqiqət gəlmişdi. Və bu ayədə bildirilən xüsusiyyət, Rasulullah sallallahu aleyhi və səlləmin Allahla olan deyil, insanlarla olan münasibəti ilə əlaqəli örnək xarakteridir. Həmçinin Quranda bildirilən bu ayədə Peyğəmbərimizin hələ Allahın elçisi olmazdan əvvəlki xarakteri bildirilirdi. Hələ Quran olmayan, ayə olmayan bir zamandan bəhs olunurdu. O, sadəcə bir oğul, bir ata, bir ər, bir tacir, bir dost, bir qonşu, bir qohum, bir fərd idi. Və ayədə onun bu həyatı bildirilirdi. İnsanlarla olan bu gözəl əxlaqı, yüksək dərəcədə olan davranışı onu göstərirdi ki, bu insan ancaq haqq ola bilər. Və bu ayə də Quranın haqq kitab olduğuna bir dəlildir. Allahın sözləri olmasına dəlildir. İslamın haqq din olmasına dəlildir. Və 40 illik həyatı ərzində bir yalan belə danışmamış bir insanın mən Allahın elçisiyəm deməsi Allahın elçisi olduğunun dəlilidir. Əgər o yalan danışanlardan olsaydı, doğru sözlü olmayanlardan olsaydı, ona heç kim inanmazdı. Quranda bəhs edilən də məhz bu idi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.